Bu unitaz 750 əyarlı qızıldan hazırlanıb və işlət vəziyyətdədir. Yəni, onlar təyinatı üzrə istifadə etmək olar. Salomon Guggenheim Muzeyinin New Yorkda sərgilədiyi bu qalmaqallı eksponat sentyabrın ortalarında söküləcək. İndi ondan istifadə etmək üçün növbələr yaranıb. Bu unitaz İtalyan sənətkar Mauricio Catalana'nın əl işidir və Amerika adlanır. Muzeyin təsərrüfat işləri üzrə müdürü deyir ki, çox adam tualetə selfie etmək üçün girir. Bəziləri bura unitazı görməyə gəlir, bəziləri isə təsadüfən onu görür və öz-özünə sual verir ki, bu nə növbədir belə? Görəsən, orada nə var? Kimin üçünsə bu əhəmiyyətsizdir. Gözləmək istəmir və çıxıb gedir. Amma ayaq saxlayıb bu eksponatla şəkil çəkdirmək istəyən çox olur. Qızıl Unitaz əsərinin müəllifi bununla cəmiyyətdəki iqtisadi bərabərsizlik probleminə diqqət çəkmək istəyir. Bu, mənim gördüyüm ən ağla sığmaz bir şeydir və hesab edirəm ki, son bir ildə baş verənləri nəzərə alsaq, onda bunun siyasətə birbaşa aidiyyatı var. Düşünürəm ki, bu zarafatın mənası çox dəyərindir. Qızıl Unitazın xərcini naməlum sponsor çəkib. Onun qiyməti haqda məlumat verilmir.